son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Ali Başkomandan Prezident İlham Əliyev Qubadlı şəhəri və Qubadlı rayonunun bir neçə kəndin işğalçılardan azad olunmasında fərqlənmiş hərbi birlik komandirləri Yaşar Həsənov və Zahir Quliyevi təbrik edib. Bakı WS xəbərinə görə bu barədə Prezident Mətbuat Xidmətindən məlumat yayılıb. Dövlət başçısı onlara vətən uğrunda gedən döyüşlərdə yeni uğurlar arzulayıb, tapşırıb ki, onun təbriklərini və təşəkkürlərini bütün şəxsi heyətə çatdırsınlar. Ermənistan qoşunları humanitar atəşkəs rejimini kobud şəkildə pozaraq Daşkəsən rayonuna hücum edib. Bakı WS xəbər verir ki, bunu Azərbaycan Prezidentinin köməkçisi Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü Hikmət Hacıyev özünün Twitter hesabında yazıb. O qeyd edib ki, nəticədə meşədə yanğın başlayıb. Fövqəladə Hallar Xidməti yanğının qarşısına alınması və Ermənistan ekoloji terrorunun fəsadlarını azaltması üçün işlər aparır. Xoşbəxtlikdən mülki şəxslər arasında itkilər qeydə alınmayıb. Türkiyəli müğənni Cem Belivit 4 il münasibətdə olduğu aktrisa sevgilisi Zəhra Yılmazla toyunu təxirə salıb. Yeni Sabahs xəbər verir ki, müğənni buna səbəb olaraq Qarabağda döyüşlərin getməsini göstərib. Azərbaycan işğal altında olan torpaqlarını azad etmək uğrunda mübarizə apardığı bir vaxtda toy etməyi düşünmürük. Anam və atam Bakıda yaşayır. Belə bir vəziyyətdə toy barədə düşünmək düzgün çıxmaz. Ona görə də toy təxirə saldı. Ermənistan humanitar atəşkəsdən istifadə edərək silahlanmağa başlayıb. Yeni Sabahs xəbər verir ki, havadarları humanitar yardım adı altında Ermənistana silah göndərir. Bu baxımından Gürcüstan Ermənistana humanitar yardım daşıyan karvanı sərhəddən bıraxmır. Erməni mənbələri məlumat yayıb ki, Gürcüstan bu dəfə yuxarı Lars sərhəd keçid məntəqəsində təcili tipi yardım maşınlarının Ermənistana bıraxmayıb. Erməni mənbələri iddia edir ki, həmin maşınlar Rusiyadakı erməni icması tərəfindən humanitar yardım kimi göndərilib. Lakin bəzi məlumatlara görə, Ermənistana göndərilən təcili tipin yardım maşınlarında bu ölkəyə silah daşınır. Gürcüstan da məhz bu səbəbdən karvanı Ermənistana keçməsinin qarşısını alıb. Rusiya dünyadakı böhranlı vəziyyətləri nizamlamaq üçün Türkiyə ilə əməkdaşlığı davam etdirəcək. Yeni Sabahs xəbər verir ki, bu barədə Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Yunanistanlı həmkarı ilə birgə keçirdiyi mətbuat konferansında bildirir. Bizim Türkiyə ilə yaxşı münasibətlərimiz var. Bu münasibətlər problemsiz deyil. Bu və ya digər problemlərə yanaşmamamız hər zaman üst-üstə düşmür. Lakin ortaq məxrəclər tapanda biz işin xeyrinə səylərimizi birləşdiririk və bu böhranlı vəziyyətlərin həll edilməsindən ötürü şərait yaradılması üçün irəliləməyə kömək edirik. Biz Türkiyə ilə bu cür əməkdaşlığı davam etdiririk. Fransa Prezidenti Emmanuel Macronun İslamofiya ilə əlaqədar ağılsız açıqlamaları onun siyasətdə təcrübəsiz olduğunu göstərir. Yeni Sabahs xəbər verir ki, bunu İranın Ali Milli Təhlükəsizlik Şurasının katibi Əli Şəmxani özünün Twitter səhifəsində yazıb. Əli Şəmxaninin sözlərinə görə, Avropa İttifaqının rəhbərlik sevdasında olan Macron təcrübəli olsaydı, İslam dininə hörmətsizlik etməzdi. O təklif edib ki, Fransa Prezidenti Emmanuel Macron bununla əlaqədar daha çox tarixi kitab oxusun. Ermənistanın Milli Təhlükəsizlik Xidmətinin Sərhəd Qoşunlarının komandanı Vahinnik Sarkisyan tutduğu vəzifəsindən azad edilib. Yeni Sabahs erməni mənbələrinə istinadən xəbər verir ki, Sarkisyanın işdən çıxarılmasını Ermənistanın baş naziri Nikol Paşinyan təklif edib. Prezident Armen Sarkisyanın sərəncamı ilə onun yerinə Armen Marçalyan təyin olunub. Məlumata görə, Vahinnik Sarkisyanın işdən çıxarılmasının səbəbi Ermənistan Müdafiə Nazirinin əsgərlərlə görüşünü əks etdirən foto olub. Həmin fotoda əsgərlərdən birinin Azərbaycan sərhəd qoşunlarında məxsus forma geyindiyi olub. Azərbaycan Prezidenti Ali Başkomandan İlham Əliyevin göstərişinə uyğun olaraq, Azərbaycan ordusu bu günləri saat 08:00-dan humanitar atəşkəs rejiminə əməl edir. Yeni Sabahs xəbər verir ki, bunu bugün keçirilən brifinqdə Müdafiə Nazirliyinin mətbuat katibi Anar Eyvazov bildirib.
Anar Eyvazov deyib ki, Ermənistan 08-05 radələrindən başlayaraq müxtəlif istiqamətlərdə humanitar ateşkəs rejimini pozub. Bu gün ərzində Tərtər də daxil olmaqla yaşayış məntəqələrimizdə 200-dən çox mərmi atıb. Müdafiə Nazirliyinin mətbuat katibi qeyd edib ki, canlı qüvvə ehtiyatı tükənən düşmən könüllüləri, muzlu döyüşçüləri və uşaqları cəlb edir. Nizamlı ordumuz düşmən tərəfindən istənilən hücum və təxribatların qarşısını almaq üçün tam döyüşə hazır vəziyyətdədir. Bir sıra məsələlər var ki, onlar operativ şəkildə həll edilməlidir. Lakin döyüşçülərin gedişatında təəssüf ki, bəzi ləngimələr olur. O ləngimələrin nədən ibarət olduğunu isə Ali Başkomandan və Müdafiə Nazirliyi daha yaxşı bilir. Yəqin ki, bu döyüşlər qələbə ilə yekunlaşdıqdan sonra bu haqda ətraflı məlumat veriləcək. Bu sözləri redaktor Aza hərbi ekspert Üzeyir Cəfərov dünən Ali Başkomandan İlham Əliyevin rəhbərliyi ilə Müdafiə Nazirliyinin Mərkəzi Komanda məntəqəsində Müdafiə Nazirliyinin rəhbər heyəti və Cəfər bölgəsində yerləşən birlik komandirlərinin iştirakı ilə operativ müşavirəsində səsləndirdiyi fikirləri şərh edərkən deyib. O bildirib ki, Prezident İlham Əliyev müşavirədə bəzi problemlərin aradan qalxması üçün göstəriş verib. Hesab edirəm ki, Ali Başkomandanın hərbi müşavirədə dediyi o ləngimələr bundan sonra olmayacaq. Çünki qərargahda Müdafiə Nazirliyinin rəhbərliyinə cəbhə bölgəsində yerləşən birlik komandirlərinə müəyyən tapşırıqlar verdi. Onlar prezident tapşırıqlarını tam şəkildə yerinə yetirəcəklər. Hazırda hər şey plan üzrə gedir və narahatlığa ciddi əsas yoxdur. Bəzi məqamlar müharibədən sonra aydınlıq gətiriləcək. Müəyyən boşluq və ehtiyatsızlığa yol verənlər sərt şəkildə cəzalandırılacaq. Hərbi ekspert tezliklə Laçın rayonunun haqqında xoş xəbərlərin olacağını bildirib. Bu gün Müdafiə Nazirliyinin xəbərinə görə Azərbaycan ordusu Laçının Səfiyan kəndindədir. Ordumuz Laçın rayonunun ərazisinə daxil olubsa, bu o deməkdir ki, yaxın vaxtlarda Laçınla bağlı xoş xəbərlər eşidəcək. Üzeyir Cəfərov Kəlbəcər rayonunun bir hissəsinin işğaldan azad olunmasından da danışıb. Prezident İlham Əliyevin dünən açıqladığı məlumata görə, artıq Azərbaycan ordusu Kəlbəcərin bir hissəsini işğaldan azad edib. Tovuz rayonunun Ağdam kəndində yaşayan 72 yaşlı qadın təqaüdünü silahlı qüvvələrimizin yardım fonduna köçürüb. Axaraz xəbər verir ki, Qurbanova Nəzakət Zaman qızı bir aylıq təqaüdünü 300 manat məbləğində vəsaiti ordumuza göndərib. Nəzakət Qurbanovanın bacısı Laçın Bağırova isə ordumuzun qələbələrinin şərəfinə Azərbaycanın şanlı üçrəngli bayrağını tikib.